İyulun 12-sində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya ateşlərindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Döyüş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçularından 3 nəfər şəhid olub, 4 nəfər isə yaralanıb. Düşmən hücumunun qarşısını alarkən əsgər Daşdəmirov Xəyyam Məhəmmədoğlu ağır yaralanıb. Həkimlərin səyinə baxmayaraq ağır yaralanan hərbi qulluqçumuz şəhid olub. Bir qazı məlumatına görə Xəyyam Daşdəmirov əslən İsmayılının Balik kəndindəndir. 2002-ci il təvəllüdlü şəhid hərbi xidmətə 3 ay öncə yollanmışdı. O, Balik kənd orta məktəbində bu il məzun olubmuş. Artıq 18 yaşlı əskərimizin nəşi dəfn edilmək üçün doğma kəndinə gətirilib. Qeyd edək ki, Xəyyam Daşdəmirovun özündən yaşca kiçik bir qardaşı var.